Az qalsın ölürdüm qocam. Düşmüşdüm bir qəliz gecəyə. Onsuz da hamı satır özünə, əsas məqamda neçəyə. Bakı saçların nədər qaranlıqdır. Adam heç içmək də istəmir. Həyat və ölüm arası bir anlıqdır. Adam heç yaşamaq da istəmir. Nə deyim, gecə kino kimi qarışıq keçir. Zəhləm gedir fransızlardan. Yenə deyəsən, pişik də gizlincə çaxır içir. Pəncərədən küçəyə baxır. Bəlkə o da gəzmək istəyir bir-iki sarışın pişiklə mart ayında. İnsan lap pişik olmaq istəyir. Pişiyim də insan olmaq arzusunda. Həyatı şahmata bənzədərdi atam. Peşqalar da daç taxır, qovur məni. Allah da cığal edir oyunda. Şah vermədən mat qoyur məni. Nə deyim sənə, gəl danışım Bakıdan. Çoxdur qonaqlar, hamı gəlib, məhətdən qalıb. Gəlib gedənlər xeyir də vermir asıdan. Deyəsən, bu ələblərdir kasıddır. Sənə nə deyim, gərək qalardın biraz. İnsan insana doymur bəzən. Deyirdin mənə də şeir yaz. Gizlin-gizlin yazıram hərdən. Hərdən də həvəsim olmur heç nəyə. Evin otaqlarını addımlayıram. Hardan gəldim, bilmədim. Bir şey deyil hələ. Mən də uluyuram, yaşayıram hələ, boş-boş. Dünya da qəribə güzgüdür. Sən bilərsən, dostu düşmən, düşməni dost göstərir. Dedilər, ağı qaradan seçə bilərsən, köram deyəsən, gözüm mənə boz göstərir. Kaş gəlib açardım pəncərələri, işdən evə gələrdim tələsik yenə. Bəlkə quzaqlaşıb yatardıq gecələri, bəlkə də qədrimizi bilməzdik. Yəsiz qalıb deyəsən bu planet xarabası. Yəqin Allah da bezib yerdəkilərdən sürüldük dikirlənir dünya xarabası. O da yağış yağdırır, yudurur hər tərəfi. İndi uzanmışam, otaq da qaranlıq. Yadımdan çıxır tez-tez. Sən niyə getdin? Payız Hasan gəldi. Biz niyə saraldıq? Mən də olsam gedərdim. Elə sən yaxşı ki getdin. Kim istəyər şair olsun evdə? Şeir kitabda gərək. Ürək necə təkdir səsinə də. Şair də tənha olsun gərək. Amma geri gəlsəydin evə, atardım şeiri siqaret kimi. Bir də yemək bişirərdim mənə. Olardım azbas xoşbəxt kimi. Hə, kimi. Çünki insanın üzü bircə uşaqlıqda gülür. Yəni yamsılayardım xoşbəxtləri. Mənim artistliyim var. Bu bədənim özgü adamdır. Doğulur indi, ölür axı. Mənim bu dünyaya nə pisliyim var. Ölür indi bir balaca xətaya düşdüm və yax. Dərmanları 5-5 uddum ki, dayansın baş ağrısı. Bəlkə bir-birimizi o tərəfdə tapaq. Bəh-bəh, gedir canımın ağrısı. Tapşır heç kəsə gəlməsin yasıma. Sağlığımda tək qoymasınlar gərək məni. Xəbər eləmə heç kəsə, çağırma. Elə sən özün astaca qəbrə qoy məni.